Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xırdalan şəhərin mərkəz hissəsində Köhnə Bazarın qarşısı Kristal Abşeron 1-də 2 otaqlı, ipotekaya tam yararlı, əla təmirli bir mənzil çəkib sizə təqdim edirik. Qeyd edim ki, mənzilimiz nağd formada satılır və ipoteka yararlıdır. Təcil olaraq satılır. 2 otaqlıdır. Ümumi sahəsi 62 kvadrat. Orta mərtəbə, orta blokda yerləşir. Satış qiyməti videonun sonunda qeyd edəcəm. Qonaq otağının genişliyini görürsünüz. Demək olar ki, mənzildə təmirdən sonra yaşayış olmayıb. Mənzilin əsas seyf qapısıdır. Daxil olduqda sol tərəfdə başlar qonaq otağı idi. Burada bizim yerləşir mətbəx. Mətbəxdən eyvana çıxış var. 16 mərtəbəli binanın 8-ci mərtəbəsidir. Orta mərtəbə, orta blokda yerləşir. Orijinal 2 otaqlı çox əla bir proyekti var. Təmiri də yaxşı vəziyyətdə qalıb və bizim burada da yerləşir yataq otağı. Gördüyünüz bu mənzilimizin satış qiyməti 115 min manatdır. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə endirim olacaq. Mənzillə bağlı daha ətraflı məlumat almaq istəsəniz, mənzilə gəlib baxmaq istəsəniz aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, yenə də bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləmədə qalın.